Qənimət bəy, həqiqətən də Azərbaycan hakimiyyəti son vaxtlar Rusiyaya çox ciddi kömək edir. Baxın, Rusiyanın Ukraynada məğlubiyyətə yaxınlaşması ilə MDB-də, bu Müstəqil Dövlətlər Birliyində mərkəzdən qaçma tendensiyası gedir. Hamı buranı tərk eləməyə çalışır. Xüsusilə Ermənistan tamamilə uzaqlaşmağa çalışır bu prosesdən. İndi Gürcüstan haqqında dedik artıq, Gürcüstan Avropa Birliyinə namizəd olur və hətta Orta Asiya respublikalarda dünyaya açılmaqda maraqlıdırlar. Təkcə son 1-2 ayın ərzində Orta Asiya dövlət başçılarının həm demək ABŞ prezidenti ilə, həm Almanya prezidenti ilə yüksək səviyyəli sammitlər keçirildi. Yəni hər yerdə bir mərkəzdən qaçma tendensiyası var. Yalnız Azərbaycandır Belarusla birlikdə möhkəm-möhkəm MDB-nin möhkəmləndirilməsi istiqamətində Rusiyaya kömək edir. İqtisadi baxımdan da Rusiyanın ətrafında bu sanksiya həlqəsi sıxdıqca Azərbaycan hakimiyyəti əlindən gələn köməyi eləyir. Baxın, son deməli 9 ayın nəticəsinə görə Azərbaycanla Rusiya arasında ticarət dövriyyəsi 24% artıb. Rusiyanın əksər ölkələrlə ticarət dövriyyəsi çox ciddi şəkildə azalıb, çünki beynəlxalq sanksiya şəraitindədir. Yalnız müəyyən qədər Rusiyaya kömək edən ölkələr var ki, baxın, məsələn Çin kimi, Qazaxıstan kimi, Türkiyə kimi bir sıra ölkələr var ki, onların dövriyyəsi artıb. Demək ki, Rusiya ilə. Həmin dövlətlər də kömək edir əslində de facto ki, Rusiya ayaqda qalsın. Azərbaycan da o sıradadır. Baxın, 24% birdən-birə 9 ay ərzində ticarət dövriyyəmiz artıb. Biz Rusiyadan qaz alırıq, öz qazımızı Avropaya satırıq, amma nəticə etibarilə belə formal olanda bizim də marağımıza uyğundur bu. Amma de facto Rusiyanın qaz embargosundan çıxmağına da kömək edildi. İndi də sizin xatırlatdığınız həmin bu anlaşma ilə Azərbaycan Rusiyadan hər ay 200 min barel neft alacaq. Və Star zavodunda emal eləyəndən sonra o artıq qarışacaq zavodun başqa məhsullarına, satılacaq bütün dünyaya. Yəni de facto Rusiyanın neft satması üçün Azərbaycan ona əlavə bir imkan da yaratdı. Baxın, deməli əgər aya 200 min barreldən söhbət gedirsə, il ərzində bu 3,4 milyon ton neft deməkdir. Bu böyük bir rəqəm. Deməli, neft-qaz embargosundan Rusiyanın yayılmasına kömək edir Azərbaycan hakimiyyəti. MDB-nin möhkəmlənməsinə kömək edir Azərbaycan hakimiyyəti. Qarabağdakı siyasətinə, bütün başqa məsələlərə biz danışmışıq. Heç bir əsas olmadan, hətta Rusiyanın o hərbi hissələrinin sülh maramlı adı altında Qarabağda qalmasına da şərait yaradır. Baxın, çox gülünc görünür. Artıq Qarabağda tam olaraq Azərbaycan hakimiyyəti bərqərar olub. Əgər Azərbaycan ordusu Xankəndində parad keçirirsə, hansı sülh maramından söhbət gedə bilər? Azərbaycan dövlətinin himayəsinə sığınmış 100 nəfər, 150 nəfər, yaşlı, baxanı olmayan, Qarabağdan aparanı olmayan, erməni yaşlılarla, erməni əhalisinin olan o yaşlı insanları ilə bizim aramızda sülh məramlılıq eləyəcək indi Rusiya. Minlərlə hərbçisi heç bir əsas bəhanə olmadan torpaqlarımızda qalır. Yəni bunun hamısı Azərbaycan hakimiyyətinin apardığı Rusiyapərəst, Putini dəstəkləmək siyasətinin əlamətləridir. Və o cümlədən Rusiya və Azərbaycan hakimiyyətini birləşdirən bir məqam da onların ortaq olaraq Qərbə qarşı ideoloji savaş aparmalarıdır. Bu da göz qabağındadır. Amma bütün bunlardan sonra siz çox haqlı olaraq sual qoyursunuz ki, bəs bizdən daha nə istəyirlər ki? Yəni bu qədər reveranslar edir Azərbaycan hakimiyyəti. İlham Əliyev Rusiyanın bütün istədiyi və istəmədiyi maraqlarını Azərbaycanda təmin edir. Amma Rusiya belə görünür ki, hələ də rahatlamayıb. Və sizin də dediyiniz kimi BMT Təhlükəsizlik Şurasında bizim artıq çoxdan bitmiş elan elədiyimiz Qarabağ münaqişəsinin müzakirəsinə hazırlaşır. Bu nə deməkdir? Bu bilirsiniz nə deməkdir? Bu o deməkdir ki, Azərbaycan nə qədər reveranslar eləsə də, Rusiyanın maraqlarını nə qədər təmin eləsə də, Rusiya qane olan deyil. Çünki Rusiyanın müttəfiqlik haqqında anlayışı Rusiya-Belarus münasibətlərində görünür. Tam olaraq Azərbaycanı öz maraqlarına tabe etməlidir. Biz Rusiyanın əsl imperiya siyasətinin mahiyyətini nə zaman gördük? 2021-ci ilin dekabrında Rusiya Qərb ölkələrinə bir ultimatum göndərmişdi. Bu savaşdan biraz əvvəl
Ukrayna ile savaşa başlamazdan biraz evvel bir ayda vakit vermişti. NATO gayet mallı 97. yıl sərhədlərinə, keçmiş esirin məkanında NATO'nun iştirakı ilə heç bir hərbi qurum olmamalıdır. Bu birbaşa NATO üzvü olan Türkiyə ilə Azərbaycanın arasında hərbi müttəfiqlik haqqında Şuşa bəyannaməsini hədəf alırdı həm də. O cümlədən Azərbaycanın müstəqil şəkildə ordu quruculuğu ilə bağlı, məsələn, Türkiyə ilə bu yaxın siyasətini hədəf alan bir iddia idi. Yəni Rusiyanın istəyi bütün keçmiş postsovet məkanında bütün ölkələri Belarus dərəcədə özünə tabi eləməkdir. Mən kiminlə düşmənəmsə, sən də düşmən olacaqsan. Mən kiminlə dostamsa, sən də dost olacaqsan. Sənin bütün milli sərvətlərin, insan resursların Rusiyaya xidmət eləyəcək. Budur Rusiyanın maksimalist tələbi. Ona görə də nə istəyir? Öz işini öz aləmlərində, onların maraqları baxımından daha təminatlı eləmək istəyirlər. Bəli, bugün Azərbaycanın dövlət başçısı İlham Əliyev Rusiyanın maraqlarını tam təmin edir və heç bir əsas olmasa da, gülünc görünsə də, yersiz görünsə də, Rusiyanın hərbçilərinin sülh məramlı statusu ilə hələ də Azərbaycanda qalmasına razılaşır. Amma sabah şərtlər dəyişə bilər. O cümlədən İlham Əliyevin özü də dəyişə bilər. Bir başqası ola bilər Azərbaycanın rəhbəri. Ona görə də o Azərbaycana təsir mexanizmlərini sərtləşdirməkdən ötürü o münaqişənin uzanmasını istəyir. BMT Təhlükəsizlik Şurasında baxın, başqa məsələlərdə konfrontasiya içində olduğu qərb ölkələri, o cümlədən məsələn Fransa ilə koordinasiyaya hazırdır. Bu məsələdə hazırdır koordinasiyaya. Nəyə görə? Çünki tək ki Qarabağ münaqişəsi uzansın, bitməsin. Təhlükəsizlik Şurası orada qərar çıxarsın. Oradan erməni əhalinin geri qayıtması üçün müəyyən təminatların yaradılması ilə bağlı hansısa bir qətnamə çıxsın. Və sonra da Rusiyada desin ki, mənim orada qalmağımın artıq ciddi əsasları var. Çünki bura erməni əhali kütləvi şəkildə qayıdacaq və mən də onların mühafizəsini həyata keçirəcəm. Rusiyanın istədiyi bax budur. Əlbəttə ki, indiki şəraitdə mən bunu çox da real hesab eləmirəm. Azərbaycan hakimiyyəti ciddi işləyib bu təhlükələrin qabağını ala bilər. Ən yaxşısı da bilirsiniz nədir ən yaxşı işləmək? BMT Təhlükəsizlik Şurasındakı o müzakirələri də yerindəcə boğmaq ki, o müzakirələr gəlib qətnamiyə çevrilməsin, Ermənistanla sülh prosesini sürətləndirmək lazımdır. Biz Ermənistanla sülhü imzalayandan sonra kim çıxıb BMT Təhlükəsizlik Şurasında bizi ilə bağlı hansı qətnaməni irəli sürəcək, kim onu nə adla dəstəkləyəcək? Ona görə də heç fərqi yoxdur. Rusiyadan, Fransadan, hardan gəlir gəlsin, BMT Təhlükəsizlik Şurasına Qarabağla bağlı bir qətnamə gələcəksə, onu önləməyin yolu Azərbaycanla Ermənistan arasında sülh prosesini sürətləndirməkdən keçir. Və ümumiyyətlə Qarabağla bağlı bu münaqişəni de yuridə bitirib tarixin arxivinə atmaq lazımdır. De facto bu hərbi baxımdan erməni separatizmi ləğv olub, amma onun yenə də qayıtmaq şansı nəzərə də olsa hələ var. Onun gələcəkdə də qayıtmaq şansı olmasın deyə bu problemi de yuri başa çatdırıb nöqtəni qoymaq lazımdır. De yuri nə zaman başa çatacaq? Azərbaycanla Ermənistan arasında hər tərəfli sülh sazişi imzalanmaqla. Bir daha gördükmü ki, Azərbaycanla Ermənistan arasında sülh sazişini uzatmaq bizim zərərimizə, Azərbaycanı istəməyən hər kəsin xeyrinədir.